Bu il Azərbaycan-Rusiya münasibətləri üçün çox uğurlu olub. Prezident İlham Əliyev Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla görüşdə belə deyib. Dövlət başçısı Rusiya prezidenti ilə görüşlərini xatırladaraq bildirib ki, bu il iqtisadi baxımdan da uğurlu olub. Əmtəə dövriyyəsi ildən ilə artır. Bu il ticarət dövriyyəsinin artımının təxminən 25% civarında olacağını deyən prezident bildirib ki, nəqliyyat sahəsində də yaxşı nəticələrə nail olunub. Samur çayı üzərində salınan körpünün yaxın vaxtda açılması gözlənilir. Dövlət başçısı Sergey Lavrovun səfəri zamanı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin əsas müzakirə mövzularından biri olacağını qeyd edib. Конечно, в рамках визита мы поговорим о проблематике урегулирования конфликта между Арменией и Азербайджаном. Əlbəttə ki, səfər çərçivəsində biz Ermənistan ilə Azərbaycan arasında münaqişənin nizamlanması problemləri barədə danışacağıq. Təəssüf ki, bu istiqamətdə nəzərə çarpan nəticələr olmayıb. Hesab edirəm ki, bunun əsas səbəbi Ermənistan rəhbərliyinin səmərəsiz siyasəti, xüsusən Qarabağın Ermənistan olması barədə bəyanatıdır. Şadam ki, həm sizin tərəfinizdən, həm də digər ölkələrdən olan həmsədrlər tərəfindən yumşaq desək bu qəribə bəyanata düzgün qiymət verilib. Biz Minsk qrupunun həmsədrləri ilə əməkdaşlığı davam etdirəcəyik. Yaxın vaxtlarda Azərbaycanın və Ermənistanın xarici işlər nazirləri görüşü olacaq. Biz ümidvarıq ki, siz danışıqlar prosesində fəal iştirakınızı davam etdirəcəksiniz. Будем рассчитывать на ваше активное продолжение активного участия в переговорном процессе. Будем и впредь помогать отстаивать наши общие позиции, отстаивать те важные вопросы, которые Biz bundan sonra da ortaq mövqelərimizin dəstəklənməsinə, Azərbaycan və Rusiya üçün xüsusi maraq doğuran mühüm məsələlərin həllinə kömək edəcəyik. Bu, Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına aiddir. Biz həm Viyana samitində, həm sonradan nazirlərin Moskva görüşündə etimad tədbirləri, humanitar əlaqələrin, kütləvi informasiya vasitələri xətti ilə əlaqələrin nizamlanması barədə əldə edilmiş razılaşmaların bu il təsdiqlənməsində və həyata keçirilməsində maraqlıyıq. Onlar tədricən reallaşır və ümidvaram ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin bu həftə keçiriləcək görüşü bu prosesləri əlaqələndirməyə imkan verəcək. Eyni zamanda sizinlə razıyam ki, siyasi nizamlama, uzunmüddətli nizamlama baxımından hələ çox işlər görülməlidir. Burada sizin bir tezisinizi tam dəstəkləyirəm ki, hər iki tərəfin bəyəndiyi əsas prinsiplərə, BMT nizamnaməsində və Helsinki yekun aktında təsbit olunmuş prinsiplərə zidd olan ritorikadan çəkinmək lazımdır. İdət vəzriyəs s osnovopolagayuşimi prinsipimi, odobrenimi обеими сторонами, prinsipimi, которые закреплены в Уставе, в Хельсинском заключительном акте.